Sən xəbərdar olduğunsun hər gün ahımla mənim, var ümidim ki, keçərsən hər gün ahımla mənim. Allah Teala insanı ən yaxşı yaradıb, ən yaxşı. Yolun da gərək ən yaxşısını seçsin. Rəhbərin də gərək ən yaxşısını seçsin. Biz demirik ki, filan kəs pisdir, İşimiz yoxdur, pisdir də özü üçün, yaxşıdır da özü üçün. Bizim hansısa bir qövmin rəhbərini təhqir eləmək və yaxud onu tərifləmək, belə kimi bir fikrimiz yoxdur. Bizim üçün bir həqiqət var. Günəş çıxanda digər səma cisimləri nəyir parlaqlığını itirir. Günəş çıxanda digər səma cisimləri görsənməz. Bizim üçün budur məsələ. İndi o ulduz biraz böyük idi, biraz yaxşı parlayırdı, bu ay belə idi, o ulduz biraz belə idi. Sağ olsunlar özləri üçün. Bizə günəş lazımdır. Və həqiqət də budur ki, daha yaxşısı gələndə, daha yaxşısını seçərlər. Yollar da həmçinin, cürbəcür yollar var. Amma Allah Teala bizi xəlq edən Allah, bizim Rəbbimiz olan Allah deyir ki, hər kəsin ki, bu kişilərin getdiyi yola rəğbəti olmaya, rəğbəti olmaya, ondan üz çevirsələr səfəhdirlər. Bu ustadsa Allah qoyub, biz qoymuruq ki. Hə, indi Allahın dediyi sözə əgər sənin düzəlişin varsa, nəsə əlavın varsa, da o Allahla özün bilərsən. Biz Allaha təslimik.